Sağlamlığının keşiyində dayanan hər kəsi salamlayıram. Studiyada Günel İbadovadır. Səhiyyə xəbərlərini izləyirsiniz. Baxaq görək dünyada, səhiyyədə nə maraqlı hadisələr baş verib. Siqareti tərgitmək üçün mövcud olan bitki tərkibli preparatlar nəyə görə uzun müddət rəsmi dövlət qurumları tərəfindən təsdiq olunmur? Bu sualın cavabına lap belə hazır bir elmi məqalə yazılıb. Baxaq görək, jurnalda bu cür preparatların qəbul edilmədiyi üçün ictimaiyyət, cəmiyyət hansı problemlərlə üzləşir? Üstəlik tədqiqatda nəyin sübut olunduğunu bilirsinizmi? Sən demə, bu cür preparatların çoxluğu və xüsusilə də bitki mənşəli olmağı nəticəsində cəmiyyətdə 71 min insan hər il siqaretdən, ağciyər xəstəliklərindən canını qurtara bilərmiş. Nəyə görə müəyyən qurumlara sağlam insanlar lazım deyil və yaxud da siqaretin bu qədər tələbatlı olması və satılması kimə lazımdır? Niyə siqaret tərkitməyə dəstək olan bitki tərkibli preparatlara lisenziya verilmir? Harvard Tibb Mərkəzinin tibb üzrə dosenti Krishna Reddy JAMA jurnalında nəşr olunan yeni tədqiqatda son illər ərzində kəşf edilən yeni bitki tərkibli preparatlara lisenziya verilməsinin cəmiyyətə mənfi təsirini araşdırıb. Tütün çəkmə vaxtında tədbir alındıqda qarşısı alına bilən ölüm səbəblərindəndir. 2006-cı ildən bəri Amerika Birləşmiş Ştatlarında siqaret tərkitməyə dəstək olan dərmanlara lisenziya verilməyib. Bu preparatlar 10 illiklər ki, digər ölkələrdə tütün asılılığını müalicə etmək üçün istifadə olunur. Ən azı 18 ölkədə ümumi və ya reseptlə satılan dərman kimi mövcuddur. Tədqiqatda bir il ərzində təxminən 71 min insanı siqaret tərgitməyə və uzun müddətli tütün istifadəsindən imtinaya səbəb olacağı müəyyən edilib. Bu göstəricilərə əsaslanaraq, məqalənin müəllifləri Amerika Birləşmiş Ştatlarında bitki tərkibli siqaret tərgitmək üçün nəzərdə tutulan preparatların ümumi əlçatanlığı ilə bağlı təsdiq sənədinin dərhal nəzərdən keçirməyi tövsiyə edir. Ölkəmizdə bu cür preparatların olub-olmadığı ilə bağlı 153 qısa nömrəsi ilə maraqlandıq. Paytaxtda sadəcə 2 apsekdə tütün tərgitmək üçün preparatın olduğu bildirildi. Xatırladaq ki, 25 sentyabr Dünya Ağciyər günüdür. Siqaret isə ağciyərin ən böyük düşmənidir. Bir anlıq iflic olduğunuzu düşünün. Üzünüzdə heç bir əzanız tərpənmir, danışa bilmirsiniz, gülə bilmirsiniz, ağlaya bilmirsiniz, qəzəbinizi göstərə bilmirsiniz. Və birdən gəlib biri sizə deyir ki, bir xüsusi çip kəşf eləmişik, onu beyninizə yerləşdirəcək və siz öz mimik ifadələrinizi görə biləcəksiniz. Yəqin ki, sevincinizin həddi, hüdudu olmaz, elə bizim növbəti xəbərin qəhrəmanı kimi çox maraqlı xəbərdir. Gələcəyin texnologiyanın tibbə və insanlığa necə təsiri var, bunu görəcəyik. İflic olanlar çiplə danışa biləcək. Beyin impulslarını nitqə çevirən implant yaradılıb. Amerika Birləşmiş Ştatında süni intellekt iflic olmuş qadına səsini qaytarıb. Bu beyin implantı və rəqəmsal avatar 18 ildə ilk dəfə insult səbəbi ilə iflic olan xəstəyə üz mimikalarından istifadə edərək danışmağa imkan verib. Texnologiya beyin qabığındakı mikroelektrodlar vasitəsilə işləyir. Ann Johnson adlı Amerikalı qadın 30 yaşından beyin sapı insultundan əziyyət çəkir. Nəticədə o iflic olub, üz əzələlərini gülmək və ya ağlamaq üçün kifayət qədər hərəkət etdirə bilməsi üçün illərlə fiziki müalicə olunsa da əzələ sistemi bərpa olunmayıb. İflic olmuş qadının beyninə implantasiya edilmiş elektrodlar qadının beyin siqnallarını qəbul etməyinə, onları nitqə çevirməyinə, kompüter ekranındakı avatarın sözlərini tələffüz etməyə və mimik ifadələrini sərgiləməyə müvəffəq olub. İmplantdan sonra Ann Johnson süni intellektin köməyi ilə 500 sözü səsləndirməyi bacarıb. Uşaqlarınızı məktəbə necə oyadırsınız? Sevgi ilə, qayğı ilə, səbirlə, yoxsa aqressiv təhdidlərlə? Hər iki halda uşaqlarınızın psixikasında nə baş verir? Sualının cavabını nevroloq verib birlikdə baxaq. Uşaqlar, xüsusilə də birinci siniflər, təyin edilmiş saatda məktəbdə olmaq lazımdır. Gecikmək nədir? Niyə hər gün eyni saatda sinifə çatmalıdır anlayışlarını dərk etmir? Anlamadıqları nəyəsə görə danlanmaq isə onlarda ümumiyyətlə neqativ emosiyalar yaradır. Beləliklə də gərgin, tənbehlə oyadılan məktəblilərdə təhsil ocağına qarşı nifrət yaranır. Valideynlər səhərlər övladlarını nəvazişlə oyatmağı vərdiş etməlidir. Bu sözləri Bioloji Təbabət Klinikasının uşaq nevroloqu
Aynə Feyruz qızı deyib. İstənilən halda əgər uşaqlar aqressiv şəkildə işgəncə ilə, deyək ki, qışqıra-qışqıra onları güclə yerindən oyadıb məktəbə aparırlarsa, onlarda məktəbə qarşı bir nifrət hissi oyanır və onlar məktəbi sevmirlər və buna görə də məktəbə getməkdən bəzən belə imtina edirlər. Hətta onların növbəti davamiyyətinə, yəni dərs vaxtı olan davamiyyətinə belə təsir göstərir. Onlar məktəbdə yuxulu olurlar, başlarını partaya qoyurlar, müəllimə diqqətləri zəif olur, qavraya bilmirlər və yaxud da demək olar ki, bütün dərs boyunca ağlayırlar, fikirləri qalır evdə, nə vaxt mən evə gedərəm, yenə də yataram. Uşaqlar bu kimi yuxulluqla, yəni buna fizioloji yuxulluq deyilir. Əslində bu patoloji bir hal sayılmır. Yəni funksional olaraq valideynlərin uşaqlara bu kimi yanaşması uşaqlarda məktəbə qarşı həm aqressiyan olmasına, həm də onların tədrisinə, təhsilinə mənfi təsir göstərir. Nevroloq həmçinin məktəblilərin yuxu saatı ilə də bağlı maraqlı məlumat verib. Ümumiyyətlə, uşaqların normal yuxu saatı adətən saat 10-a qədər uşaqlar artıq yatmalıdırlar. Çünki gec saatlarında yuxuya gedən uşaqların istənilən halda müəyyən problemləri olur. Əgər uşaqlar səhər erkən olaraq oyadılmalıdırlarsa, valideyn artıq bilməlidir ki, uşağı hansı saatda yatıstırmalıdır və bu uşaqda bir adəti hal almalıdır. Və yenə də bunu uşaqlara sevə-sevə etmək lazımdır. Yəni, bax, oyuncaqların yatıb, sən də yatmalısan, sabah səni dostların gözləyir, sabah məktəbə gedəcəksən. Həkim, məktəblilərin qida və yuxu rejimində də xüsusi diqqətlə yanaşmağının vacibliyini vurğulayıb. Dünyada insultdan ölənlərin sayı kəskin şəkildə artmaqdadır. Səbəblərini isə növbəti videoda izləyəcəyik. Dünya üzrə insult hallarında artım aşkarlanıb. Oakland Texnologiya Universitetinin və Washington Universitetinin Sağlamlıq Ölçmələri və Qiymətləndirilməsi İnstitutunun tədqiqatçıları dünya üzrə insult hallarının artdığını aşkar edib. Araşdırma The Lancet Neurology jurnalında dərc olunub. Mütəxəssislər qeyd edib ki, 1990-cı ildən 2021-ci ilə qədər insult keçirənlərin sayı 70%, insultdan ölənlərin sayı isə 44% artıb. 2021-ci ildə insult koronar ürək xəstəliyi və COVID-19-dan sonra dünyada üçüncü ölüm səbəblərindən olub. Buna səbəb isə dünya əhalinin daha uzun ömürlü olması və qarşısı alına bilən risk faktorlarının təsir dairəsinin genişləndirməsidir. Araşdırma zamanı 1990-2021-ci illəri əhatə edən Qlobal Xəstəlik Yükü Tədqiqatının məlumatlarından istifadə edilib. Tədqiqatçılar yüksək bədən kütləsi indeksi, qan təzyiqi, qan şəkərinin səviyyəsi və havanın çirklənməsi kimi risk faktorlarının təsirlərini qiymətləndirib. Nəticələr göstərib ki, insult xəstələrinin sayı 2021-ci ildə 160.5 milyon nəfərə yüksəlib ki, bu da 32% təşkil edir. Afrika və Asiya regionları kimi aşağı gəlirli ölkələrdə isə xəstə və ölüm sayı varlı ölkələrlə müqayisədə 2-10 dəfə yüksəkdir. Əksəriyyətimizin Titanic filmindən tanındığı Kate Winslet daha seksual və gözəl görünmək üçün testosteron proseduruna başlayır. Bu prosedurun həm də çox mənfi fəsadları var. Məsələ burasındadır ki, bu prosedurdan sonra qadınlarda müəyyən kişiləşmə də gedə bilər. Yəni, onların bədənində xoşa gəlməz tüklərin sayı artır, səsləri qalınlaşır və s. və ilaxır. Amma buna baxmayaraq, bir çox Hollywood ulduzları testosteronun müalicə prosedurundan keçirlər. Fikirləriniz maraqlıdır. Testosteron müalicəsindən keçərdinizmi? Bu boyda riski sadəcə daha ehtiraslı olmaq üçün gözə alardınızmı? Titanic filmindən sonra dünya şöhrəti qazanan aktrisa Kate Winslet'in özümü yenidən seksual hiss etmək üçün testosteron terapiyasına başlayıram açıqlaması prosedur haqqında müzakirələri gündəmə gətirib. 48 yaşlı aktrisa deyib ki, libidonun azalması testosteron səviyyələrində balanssızlığa səbəb olur. Hormon mütəxəssisi Beverly Hills Cavanlaşma Mərkəzinin həm təsisçisi Dan Holtz isə kişilərdə və qadınlarda hormon səviyyələrinin optimallaşdırmaq üçün bu terapiyadan istifadə edildiyini təsdiqləyib. Holtz əlavə olaraq bildirib ki, bu prosedur həm də yuxunu yaxşılaşdırır, yaşamaq enerjisini artırır. Mütəxəssisin sözlərinə görə bəzi qadınlar həmçinin böyrək üstü bəzlərdə orqanizmin istehsal etdiyi hormonu olan dehidroepiandrosteron çatışmazlığını müalicə etdikdə də libido bərpa edilir. Həkimlər menopoz əlamətlərini aradan qaldırmaq üçün də müalicə üsulu kimi bu prosedurdan istifadə edir. Amma hormon terapiyasının ciddi fəsadları da məlumdur. Tədqiqatlar göstərir
göstərir ki, estrogen ehtiva edən hormon terapiyası qan laxtalanması və insult kimi müəyyən riskləri yaradır. Testosteron terapiyası həmçinin arz olunmaz tüklərin çoxalması, qadınlarda səsin qalınlaşması və sızanaqların çoxalması riskini artırır. Hormon terapiyasında savadlı mütəxəssis seçmək, qəbul edilən dozaların dəqiq müəyyən edilməsi və daimi nəzarət mütləq şərtdir deyə mütəxəssislər bildirir. Dünyada hər il milyonlarla insanın ölümünə səbəb olan gizli qatili sən demə sadəcə paracetamolla müalicə eləmək olarmış. Bu həqiqətənmi, belədirmi? Tədqiqata baxaq. Xalq arasında qan zəhərləməsi kimi tanınan sepsisin paracetamol ilə müalicə oluna biləcəyi aşkar edilib. Təcili müdaxilə edilmədikdə həyati təhlükə yaradır. Virus və bakteriyaların orqanizmdə çoxalması nəticəsində yaranan sepsis infeksiyanın ən ağır mərhələsidir. Amerika Birləşmiş Ştatlar Milli Sağlamlıq İnstitutu tərəfindən dəstəklənən klinik sınaq vena daxili paracetamolun sepsisli xəstələrdə orqan zədələnməsi və ya kəskin respirator distress sindromu riskini azaltdığını aşkar etdi. Araşdırma Cəmə Elmi Tibb jurnalında dərc olunub. Amerika Birləşmiş Ştatındakı 40 akademik xəstəxanada sepsis və tənəffüs və ya qan dövranı disfunksiyası olan 447 nəfər arasında aparılan tədqiqat zamanı sübut edilib. Xəstələr 5 gün ərzində hər 6 saatdan bir vena daxili parasetamol və ya placebo qəbul etmək üçün 2 qrupa ayırıb. Daha sonra 28 gün ərzində xəstələrin sağlamlığı izlənilib. Tədqiqat sepsis və tənəffüs və ya qan dövranı pozuntusu olan xəstələrin parasetamol ilə müalicəsinin təhlükəsiz olduğunu, lakin bu göstəriciyə heç bir təsir olmadığını müəyyən etdi. Bununla belə dərman hələ də orqan zədələnməsi riski yüksək olan xəstələrə fayda verir. Parasetamol terapiyası sayəsində bu xəstələr daha az mexaniki ventilyasiyaya tələb edir. Üstəlik prosedurdan sonra müəyyən qədər ölüm riski hallarının da azalması qeydə alınıb. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Əgər sona qədər izlədinizsə, deməli, bədəniniz orqanizminizə heç də laqeyd deyilsiniz. Buna görə, ən azından mən sizə təşəkkür edirəm. Daim səhiyyə xəbərlərini izləməkdə qalın. Sizinlə mən idim, Günel İbadova. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.